Putin de tez-tez dünyanı nüvə təhlükəsiylə qorxur. Tez-tez nüvə silahlarından danışır. Putin özünü necə qoruyursa qorusun, öz ətrafı onu öldürəcək. Bu sözləri Kanal 13-ə müsahibəsi zamanı İctimai Fəal, jurnalist Daşqın Ağalarlı deyib. İctimai Fəal zamanında Stalində nüvə ilə bağlı tapşırıqlar verdikdən sonra zəhərlənməsinin dəqiq olduğunu bildirib. İndi də Putin dünyanı nüvə silahı ilə təhdid edir. Tez-tez nüvə silahından danışır deyə Daşqın Ağalarlı əlavə edib. Putin heç vaxt Stalin ola bilməz. Təbii ki, söhbət şeytanların müqayisəsindən gedir, ha, dəyərli dostlar. Şeytanların müqayisəsindən gedir, tiranların müqayisəsindən gedir. Mən Stalini tərifləmək anlamında deyiləm, demirəm. Tiran kimi Stalin ola bilməz. Çünki Stalin Putinə görə daha hesablayıcı, daha ağıllı, daha, belə deyək, güclü icra strukturu sistemi formalaşdıran və eyni zamanda geniş anlamda dövləti korrupsiyaya uğramamış. Hətta SSR-nin o böyük korrupsiya batarlığı Stalindən sonra başladı. Stalin dönəmində dostlardan biri yazmışdı, unutdum kim yazmışdı. Yazmışdı ki, bütün tiranlar, diktatorlar Stalini örnək götürməyə çalışırlar, amma bir məqam unudurlar ki, Stalin hakimiyyətə gəlmək üçün uğurlamışdı. Oğurlamaq üçün hakimiyyətə gəlməmişdi. Belə bir ifadə oxudum, amma Stalin partiyanın nökəri olanda partiya üçün diversiyalar törətmişdi, oğurluqlar eləmişdi, nə bilim mən, qullar oğurlamışdı. Hakimiyyətdə olanda da onlar da oğuruyordular. Stalinin hər bir axşam banketi elə o vaxtın puluna görə hətta yəni böyük banketlərdən söhbət gedir, milyonlarla ölçülür, evində hər gün yemək içmək qonaq verirdi. Amma bu, o boyda SSR-yə götürəndə çox xırda şeylərdir. Mən o durumunu gətirmirəm. Müqayisə eləmirəm. Mən ümumiyyətlə müqayisə eləyirəm ki, Stalin ən azından nəzarət eləyə bilirdi. Putin qələt eləyir, nəzarət eləyə bilmir. Əslində, Rusiyanın, əslində bu günə düşməsi səbəbi, Rusiya özünü ən azı 2 il sanksiyalar dönəmində dolandıra biləsi dövləti idi. Bəlkə də 20 il. Amma o uğurluq, o quldurluq, o korrupsiya, o yeyinti, o hətta öz ölkələrinə etibar etməmələri, özəlləşdirdikləri ölkələrinə etibar etməmələri gətirib o günə çıxartdı ki, 8 gündən sonra Rusiya artıq sanksiyaların dəhşətli nəticəsini görməkdə davam edir. Mən onu demirəm. Mənim düşüncəm odur ki, Stalini belə zəhərləyib öldürür. Putin də tez-tez dünyanı nüvə təhlükəsi ilə qorxudur. Tez-tez nüvə silahlarından danışır. Stalin də nüvə silahları ilə bağlı son göstərişlərini verəndən az sonra zəhərləndi. İndi hərə onu bir cür deyir. Paralış keçirdi, infarkt oldu. Hər nə oldu, hər nədən çəkdisə özü bilər. Amma dəqiq odur ki, bu adam zəhərlənmişdi. Putini də nə cür özün qoruyur, qorusun. Özününkiləri o cür öldürəcək. Çünki məcburdurlar. Rusiya düşünən adam Putinə düşmən olmalı.